Kumpir istediniz? Profesörün müəllifliyi. Bugün musiqi sənəti fakültəsinin, Xalq Çalğı Kafedrasının baş müəllimi, Cəbrail Görüşovun rəhbərliyi ilə fakültənin tələbələrinin ifasında Mahur Hindi dəstgahını və Heyratı Zəng muğamını sizlərə təqdim edəcəyik. İlk öncə onu qeyd etmək istəyirəm ki, muğam Azərbaycan profesional musiqi mədəniyyətimizin, şifahi irsinin ən mühüm hissəsidir. Muğam sənəti əsrlərdən, qərinələrdən aşaraq bu dövrümüzə gəlib çatmış, mədəniyyətimizin nəinki şərq aləmində, Avropada, umumən bütün dünyada tanıdılmasında böyük rol oynamışdır. Azərbaycan muğamlarından danışarkən, ilk öncə muğam ailələrini qeyd etmək istəyirəm. Bildiyimiz kimi, üç böyük muğam ailəsi vardır ki, onlardan birincisi də Rast ailəsidir. Elə bugün ifa olunacaq Mahur Hindi dəstgahı və Heyratı Zəng muğamı Rast ailəsi muğam dəstgahına daxildir. Mahur Hindi muğamı qədim dəstgahlardan sayılır ki, o 3000 ilə yaxın bir dövrə əhatə edir. Farsça mənası uçurum, dərin yarğan sözünü bildirən Mahur Hindi, yazılı mənbələrdə Hindistanda Mahur qəbiləsinin adı ilə bağlı olduğu da qeyd edilir. Mahur adına Azərbaycan tanınmış musiqi şünaslarından olan Səfiyyəddin Ürmədi, Əbdürrəhim Camilin risalələrində də rast gəlirik. 13 şöbə və gürşədən ibarət olan Mahur dəstgahı zaman keçdikcə hissələrinin sayı azaldılaraq 9 şöbə və gürşəyə endirilmişdir. İlk şöbə Bərdaş, Bəzmigah adlanır, ardınca Mayə, Üşşaq, Hüseyni, Vilayəti, Şikəst-i Fars, Mübərriqə, Əraq, Qərayi dalınca səslənir. Mahur Hindi muğamı kökündə, dəstgahın ayrı-ayrı melodik dönmələrində, özündə birləşdirən Heyratı Zəng muğamı, dinləyicidə nikbin, qəhrəmanə əhval-ruhiyyə yaradır. Əfrasiyyət Bədərbəyli, izahı monografik musiqili lüğətində, Kabilli sözünü bu muğamın başqa bir adı kimi göstərmişdir. Heyratı muğamı 20-ci əsrin əvvəllərində Türkiyənin musiqi şünas Rauf Yekdəbəyin təşəbbüsü, Məşədə Cəmil Əmirovun köməyi ilə nuta salınmış, dahi bəstəkarımız Üzeyir Hacıbəyli Leyli Məcnun muğam operasında Heyratı Zəng muğamından istifadə etmişdir. Bəstəkarımız Əfrasiyyab Bədərbəyli isə Heyratı Simfonizlər muğamını bəstələmişdir. İndi universitetimizin tələbələrinin ifasında Mahur Hindi dəstgahını və Heyratı Zəng muğamını dinləyəcəksiniz. İfaya keçmədən öncə tələbələri, ifa edəcək tələbələri sizə təqdim etmək istəyirəm. İkinci kurs tələbəsi Mustafalı Məhəmməd, Məmmədov Məftun, Süleyman Abdural, Məmmədov İlkin, birinci kurs tələbəsi Kərimov Murad, birinci kurs magistr tələbəsi Cəhbarova Fizdir, ikinci kurs tələbəsi Məmmədov Tural, üçüncü kurs tələbələri Orucov, Oruc Abdullayev, Bəkirov Elladır. İkinci kurs tələbəsi Əhmədli Murad, birinci kurs tələbəsi Osmanov Əkbər. Heyratı Zəng muğamını ifa edəcək dördüncü kurs tələbəsi Aliyeva Çinabədir. Buyurub dinləyə bilərsiniz. Thank you.
Thank you.
Deməli, görünür ki, o kinalı dilləri yaxşı azdır. Demək olar ki, yaxşıdır. Deyir, pis döyür. Evdən deyir. Yəni, görünür ki, əziyyət çəkilir. Cəbrayıl müəllimin işi göz qabağındadır. Bizim dərsimiz belə olur ki, ara günlərdən də başqa, 6-cı günə də təsadüf edir. Və mən görürəm ki, fərdi dərslərlə də yanaşı elə ansamblda, yəni bu proqram üzərində işləyirdilər. Günlərdə hesabat verdilər.